Dəyərlən vətənlər, hörmətli diktator TV izləyiciləri. Gecənin bu vaxtı az öncə mənə bir məlumat gəldi. Nəcməddin, şərəfsiz, xain, satqın Nəcməddin Sadıqov barədə. Belə ki, artıq Nəcməddin Sadıqov bir neçə gündür ki, Moskvaya gedib, Rusiyadadır. Bəli, deməli, Rusiya hakimiyyətinin, Kremlinin xüsusi, belə deyim, əmri ilə mi deyim, xüsusi bilirik ki, Nəcməddin Sadıqov Rusiyanın, Kremlinin Azərbaycana yer etdiyi bir agentdir, Rusiyanın agentidir. İllərdir xalqın, bax, əskərimizlərə qanını içən Nəcməddin Sadıqovdur. Bəli, gedibdir. Hətta digər məlumata görə Nəcməddin Bəylər Əyibovla birlikdə gedibdir Moskvaya. Çağırılma səbəbi nədir? General Polad Həşimovun öldürülməsi necə olub ki, bu media sızıb? Bunu hardan, kimlər və necə media sızdırıb ki, bax, bu, bugün Rusiyanı bərk şəkildə narahat edir. Bir neçə, tək bu deyil dostlar, tək bu müzakirə olunmur orada. Bundan başqa, bugün bilirik ki, Türkiyə ordusu Azərbaycandadır, təlimlər gedir. Bu, Rusiyanı, xüsusən Kremli bərk narahat edir. Və digər aldığım bir məlumata görə, bugün Nəcməddin Sadıqovla birlikdə Rusiya Azərbaycana qarşı belə deyim, bir plan hazırlayır. Bilmirəm, müharibə olacaq, bilmirəm nə plan hazırlayır. Amma mənə deyilənə görə, Türk qoşunlarının Azərbaycanda olması həqiqətən həm Nəcməddini, həm Rusiyanı bərk narahat edir. Rusiya tərəfi tezliklə Türk qoşunlarının, hətta belə deyim də, istəyirlər ki, Türk qoşunları Azərbaycandan çıxsın və bundan sonra həmin o, bunların o planladığı planlar həyata keçirilə bilər. Belə bir məlumatda mən bax olduğu kimi sizə çatdıram. Satqın Nəcməddin, Satqın Nəcməddin yenə də Azərbaycana qarşı, ordumuza qarşı Rusiyanla birlikdə, Rusiya ilə birlikdə satqınlıq, şərəfsizliklə məşğuldur. Mən neçə dəfə boğazımı cırdım, dedim bu adamı, hərbiçilərimiz, generallarımızdan yalvardım ki, bu adamı ən qısa zamanda harada gördünüz, götürün, aradan yox edin onu, amma heç kim mənə dinləmədir. İndi də gedib Rusiya ilə plan qurdular. Bilmirəm, bundan sonra neçə dənə generalımızı yenə vurdurduracaq, koordinatlarını verdirdirəcək Nəcməddin. Çünki bu dəfə artıq ona, belə deyim də, əməli başlı göstərişi Rusiyadan alıb. Rus, Fars, Erməni, bunlar Türkün düşmanı. Bunu Azərbaycan xalq başa düşməlidir artıq. Bizim yeganə dostumuz, qardaşımız ola bilər, o da Türkiyə, Pakistan. Bugün xalq olaraq hamımız tələb eləməliyik, çağırış eləməliyik. Bütün sosial şəbəkələrdə aktiv olmalıyıq ki, Türkiyə ordusu Azərbaycanda qalmalıdır. Rusdan bizə xeyir gəlməyib, gəlməyəcək. Bugün, deməli, səfirməmizə 2 həftə öncə Rusiya açıq şəkildə bəyanət verir ki, biz Rus ermənilərin arxasındayıq. Rusdan bizə heç vaxt xeyir gəlməyib, gəlməyəcəkdir. Ay millət, oyanın artıq da, bəstirin, gərsəkləri anlayın artıq. Türkün Türkdən başqa dostu qardaşı yoxdur. Nəcməddin kimi şərəfsiz satqınlar dərhal məhv edilməlidir. Yoxsa bundan sonra hələ biz çox generallar itirəcəyik. Bu dəqiqə yenə təkrar edirəm. Nəcməddinlə, Rusiya ilə birlikdə Azərbaycana qarşı planlar qurulur. İndi o planlar Türkiyə ordusu, gəlin, hətta belə deyim, sosial şəbəkələrdə aktiv olan ki, Türkiyə ordusu nəinki Azərbaycanda qalsın. Hətta Türkiyənin necə ki Ermənistanda, deməli, Rusiyanın 102-ci bazası var. Həmçinin də Türkiyə biz tələb eləməliyik, xahiş eləməliyik ki, Türkiyə baza qoysun Naxçıvanda, öz bazasını yerləşdirsin. Bax, bizim üçün bugün çox vacib məsələdir bu. Bunu xalq olaraq aktiv olmalıyıq, bunu həyata keçmək üçün.